Yaşıl, qırmızı. İndi biz bunu rənglərə uyğun uyğunlaşdıracağıq. Yaxşı, Cavidan? Afərin. İndi qırmızı rəng götürməyə cəhd elə. Cəhd elə. Möhkəm sıx. Afərin. Qırmızının yanına. Sonra nə rəng var? Yaşıl. Axtarırıq yaşılı. Cəhd elə. Ay, sağ ol. Möhkəm tut, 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 tut. Afərin. Nə qəşəng bacardın. Bir də götür. Hansı rənglər var burada? Əla. Cəhd elə bir də. Afərin sənə, Cavidan. Ay, sağ ol. Yaşıl. Axtaraq yaşıl rəngi. Axtar. Axtar. Ay, sağ ol. Gətir, gətir. Buraxma, buraxma, buraxma. Afərin. Nə qəşəng bacardın. İndi mavi rəngi əlavə edək. Mavi rəngi əlavə edək. Mavi. Ay, sağ ol. Nə rəngdir bu, Cavidan? Afərin, qoyduq. Əla. Rənglərə uyğun seçək. Cəhd elə. Hansı var o rəng burada? Yoxdur. Afərin. Gətir, gətir, gətir. Afərin. İndi sarı rəngi əlavə edək, Cavidan. Sarı rəngi əlavə edək. Rənglərə uyğun ayır. Ay, sağ ol. Bax, Cavidan nə qəşəng baxdı və tapdı. Əla. Afərin. Hara qoymalıyıq onu? Axtar, axtar, axtar. Əla. İndi özün cəhd elə. İndi Cavidan özü cəhd eləsin. Axtar. Afərin sənə. Əla. Yenə axtar. Bax, Cavidanda alınır. Afərin.